Ne tok? O açı mı? Yok. Sür de sür, maşin sürür. Ha, ateye bak herden. Skor üstü o. Ha. Hara gelirsen, bazara yiyeceğim, baba gila. Hara geçsin? Şu kuşa gidiyorum. Şu kuşa ne diyor? Şu kuşa. Şu kuşa ne diyor kuzum? Şu kuşa gidiyorum. Şu kuşa bilmem ne diyor. Şu kuşa gidiyorum. İğne vurmağa. Vay vay, şu kuşa bilmedim ne de ama iğne vurmağa geçsin. Ne olup sana? Ha? Kolun uf olup ha? Yıxıldın həyətdə uf oldun. Sən neçə yaşın var? 2. Neçə? 2. 2. Adın nədir? Aya. Soyadın nədir? Məcəfi. Atan adı nədir? Ata. Yo. Kim qızı sən? Atan Şahin. Şahin qızı, hə? Şahin qızı. Can. İşləmir. Hə, qoy işləmir, yaxşı. Bu da işləmir. Çatmadın, çox var hələ. Hə. Bir-bir beləyirsən hərdən. Hə. Şişməli, Açma.